Şəhid Məğrur İskəndəroğlu Şirinov. Şirinov Məğrur İskəndəroğlu 1 yanvar 1970-ci ildə Zəngəzur mahalı Qubadlı rayonunun Saray kəndində anadan olmuşdu. 1987-ci ildə Qubadlı rayonunun Dondarlı kənd orta məktəbini bitirmiş, həmin ildə Sumqayıt Politexnik Texnikumuna qəbul olmuşdu. 1990-cı ildə hərbi xidmətini başa vurduqdan sonra təhsilini davam etdirmiş, təhsilini bitirdikdən sonra Antenna kiçik müəssisəsində əmək fəaliyyətinə başlamışdı. 1993-cü ildə Milli Ordu sıralarına Əliyar Əliyev adına tabora daxil olmuşdu. Rayonun yazı düzü, Məlcəmətli kəndi istiqamətində gedən döyüşdə yaralanmış, Xanlıq kəndindəki hərbi hospitalda müalicə olunduqdan sonra yenidən hərbi hissəyə qayıdaraq yenidən döyüşlərdə iştirak etmişdi. Məğrur Şirinov Ağdam və Füzuli rayonları uğrunda gedən döyüşlərdə fədakarlıqla vuruşmuşdu. 1994-cü il mart ayının 19-unda Füzuli rayonunun Horadiz qəsəbəsi uğrunda gedən döyüşdə xalqımızın bu məğrur və qeyrətli oğlu Məğrur İskəndəroğlu Şirinov qəhrəmancasına şəhid olmuşdu. Məzarı Sumqayıt şəhərindəki Şəhidlər xiyabanındadır. Subay idi. Allah rəhmət eləsin. Mətnə oxudu Vüqar Həsənov Temin Usanov.